Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Aktrisanın cənazəsi 50 minə gətiriləcək Türk kinosunun əfsanəvi simalarından olan Ahu Tuğbanın dəfn olunma tarixi açıqlanıb. Bakı Vaxtı az bildirir ki, sənətçinin nəşinin Amerikadan gətiriləcəyi və bu cümə axşamı İstanbulda torpağa tapşırılacağı bildirilib. Cənazənin ölkəyə çatdırılması üçün lazım olan 25-30 min dollarlıq 50 min manat vəsaiti isə iş adamı Celal Kalyoncu öz öhdəsinə götürüb. Qeyd edək ki, Ahu Tuğba Miami-dəki evində astma xəstəliyi səbəblə dünyasını dəyişib.